أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد أعزائي kardeşler birinci dersimizde hadis üzere fıkh öğrenmek barədə faydalar götürdük ve həmçinin birinci hadis götürdük ve indi isə ikinci hadisten devam edirik. Ve ikinci hadis Ebu Hureyre radiyallahu anhu'nun hadisidir. Ve buyurur ki an Ebi Hureyre radiyallahu anhu qal Resulullah sallallahu aleyhi ve sellem la yakbalullahu salata ahadikum iza ahdatha hatta yetevadda. Ebu Hureyre radiyallahu anhu rivayet edir ki Peygamber sallallahu aleyhi ve sellem bile buyurdu. Allah sizin birinizin namazını kabul etmez. O dəstəmazı pozulduqdan sonra dəstəmaz alana qədər. Yəni sizdən birinizin dəstəmazı pozularsa, dəstəmaz alana qədər onun namazını Allah Teala qəbul etməz. Hədisin ümumi mənası budur ki, Allah Teala həmçinin Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem bizə göstərmişdir ki, bildirmişdilər ki, namaz qılmaq istəyən insan o namaza ən gözəl şəkildə, təmiz, pak halda namaza daxil olmalıdır. Çünki namaz insanla Rəbbi arasında, qulla Rəbbi arasında olan möhkəm bir bağlantıdır və bu Allahla münacata, gizli söhbətə bir yoldur. Buna görə Allah-u Teala dəstəmaz almağı, təmizlənməyi, paklanmağı əmr etmişdir. Və xəbər vermişdir ki, əgər dəstəmaz olmazsa, namaz ondan qəbul olunmaz, rədd olunar. Bu hədisdən götürülən faydalardan birincisi odur ki, dəstəmazı pozulan insanın dəstəmaz alana qədər namazı ondan qəbul olunmaz və insan həm böyük hədəsdən, həmçində kiçik hədəsdən təmizlənməlidir. Böyük hədəs dedikdə cənabət quslu, cənabət quslu almalıdır, cənabət halındadırsa, nə qədər ki cənabət halındadır, ondan təmizlənməyincə, yəni onun namazı qəbul deyil və həmçində kiçik hədəs dedikdə də öndən və arxadan nəsə çıxarsa, ondan təmizlənməsi üçün dəstəmaz alması lazımdır. Və bu da olmazsa, onun namazı qəbul olunmaz. Və ikinci fayda, ən əl-hədətə naqilun lil-vudu və mubtilun lil-salat inkənə fiyhə. Hədəs dəstəmazı pozan və namazı batil edən bir şeydir. Əgər insanın üzərində bu varsa, hədəs nədir? Yəni, dediyimiz kimi, böyük və yaxud da kiçik hədəs var. Bunlardan təmizlənməyincə, dəstəmaz almayınca namaz qəbul deyildir. Və üçüncü, buyurur ki, el-murad bi-ədəmil qabul hünə, ədəmü sıhhəti s-saləh və ədəmü iczəihə. Burada namazın qəbul olunmaması dedikdə nə qəsd olunur? Yəni, namazın səhih olmaması və keçərli olmaması qəsd olunur. Sanki o namaz qılmamış kimidir. Hətta o formada namaz qılsa da, o namaz ondan qəbul olunmur, o keçərli sayılmır. Və dördüncü faydada isə buyurur ki, Əl-hədisi yədullu alə ənnə tahara şartun lisihəti s-salə. Və hədis ona dəlalət edir ki, dəstəmaz təmizlənmək namazın sağlamlığı üçün, səhihliyi üçün şərtdir. Ondan sonra üçüncü hədis gəlir. Üçüncü hədisdə Abdullah ibn Amr ibn As radiyallahu anhın hədisidir. عن عبد الله بن عمرو بن العاص وأبي هريرة وعائشة رضي الله عنهم أجمعين قالوا قال رسول الله صلى الله عليه وسلم ويل للأعقاب من النار. أبو هديسي
hem Abdullah ibn Amr ibn As radıyallahu anh rivayet edip ve hem Ebu Hureyre ve hem şimdi Ayşe radıyallahu anha rivayet edipler. Derler ki Peygamber sallallahu aleyhi ve sellem bile buyurdu. Veylun lil aqabi minen nar. O topuklara cehennemden vayl olsun. Burada vayl deyəndə əzab və həlak, həlak kəst olunur və həmçində alimlər qeyd edir ki, vayl cəhənnəmdə bir dərənin adıdır. Vaylun lil əqab, əqab gəldi, burada topuqlar, burada əqabın mənası təkcə topuqların özü yox, ayağın arxa hissəsi qəst olunur. Yəni topuqdan aşağı yuyulması lazım olan ayağın arxa hissəsi qəst olunur, hansı ki çox vaxt insan dəstəmaz alarkən ora su çətinliklə çatır və buna görə Peyğəmbər sallallahu aleyhi ve sellem buna diqqət yönəldir ki, insanlar bunda səhlənkarlıq etməsinlər. Hədisin ümumi mənası budur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz məsələlərində səhlənkarlıq etməkdən çəkindirir və tam şəkildə dəstəmaz almağa insanları yönəldir və ayağın arxa hissəsi, topuqdan aşağı arxa hissəsi çox vaxt ora su çatmadığına görə bunu Peyğəmbər sallallahu aleyhi ve sellem diqqəti yönəldərək bildirir ki, o topuqlara, o hissəyə cəhənnəmdən vayl olsun. Burada topuqlardan aşağı hissəyə, ayağın arxa hissəsinə cəhənnəmdən vayl olsun dedikdə yalnız həmin yer yox, həmin insanın özü qəst olunur. Həmin dəstəmaz alan insanın özü qəst olunur ki, ona vayl olsun. Ona həlak olsun, əzab olsun. Və hədisdən götürülən faydalarda birincisi budur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz əzalarını gözəl şəkildə yumağı və ona diqqət yetirməyin vacib olduğunu bildirir. Və hədisdə ayaqlara misal gəlsə də dəstəmaz əzalarının hər biri buna qiyas oluna bilər ki, insan bütün əzalarda buna diqqət eləməlidir və ola bilər ki, insan ayaqlarını yaxşı yuyur, amma elə insan var ki, qollarını dirsəklərə qədər yuyanda səhlənkarlıq eləsin, dirsəklərinə qədər tam yumasın və o insana, yəni ona da bu hədə ona da aiddir. Çünki burada yalnız ayaqlar yox, bütün dəstəmazın bütün əzaları qəsd olunur. Və ikinci fayda da şeyx buyurur ki, dəstəmaza səhlənkarlıq edən üçün bu hədisdə şiddətli hədə vardır. Üçüncü faydada isə buyurur ki, ənnəl vacib fil ricləyin əl-qəsli fil vudu. Deyir ki, ayaqlarda dəstəmaz alarkən ayaqları vacib olan yumaqdır. Hansı ki, səhih dəlillər də bunu göstərir və ümmətin icması da bunu göstərir şiələrə müxalif olaraq. Hansı ki, onlar bu məsələdə ümmətə müxalif olublar. Onlar ayaqların məhs olunmasını deyirlər. Lakin onların müxalifliyi heç etibar da olunmur. Və onlar sabit Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinə öyrətdiyi və həmçinin özünün dəstəmazı barədə gələn hədislərdə sabit olan hədislərə onlar müxalif olublar. Və hətta onlara hədisləri kənara qoysan belə, onlara sağlam qiyas belə gətirsən ki, təmizlikdə ayaqları yumaq daha yaxşıdır ki, ayaqların tam təmiz olması üçün məhz çəkməkdənsə ayaqları yumaq daha yaxşıdır. Hətta bu qiyası da onlar qəbul etmirlər. Ondan sonra dördüncü hədis gəlir. Dördüncü hədis Əbu Hurayra radiyallahu anhın hədisidir. Buyurur ki, Əbu Hurayra radiyallahu anhu Ənə Rasulallah sallallahu aleyhi ve selləmə qal İzə təvaddə əhədukum fəliyəcəl fi ənfihi mən thumma liyəntəthir və mən istəcmərə fəliyyutir وإذا استيقظ أحدكم من نومه فليغسل يده قبل أن يدخلهما في وضوئه فإن أحدكم لا يدري أين باتت يده أبو هريرة رضي الله عنه der ki Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurdu. Sizden biriniz dəstəmaz alarken burnuna su alsın.
Sonra o suyu çıxarsın, yəni burnunu yusun, burnunu təmizləsin. Və sonra deyir ki, وَمَنْ اِسْتَجْمَرَ فَلْيُوتِرْ Kim daşla təmizlənərsə ayaq yolunda, bu daşların sayını tək etsin. Yəni 3, 5, 7 bu formada. Və sonra deyir ki, sizdən biriniz yuxudan oyanarkən əlini dəstəmaz suyuna daxil etməmişdən əvvəl əllərini yusun. Deyir ki, həqiqətən sizdən biriniz bilmir ki, o yatdığı zaman onun əli harada olur. Müslimin rəvayətində gəlib ki, fəliyəstənşiq biminxarayhi minəlmə burnuna iki tərəfinə də su alsın. Və başqa rəvayətdə, başqa ləfzdə isə Buxari və Müslimin ləfzində gəlir ki, mən təvadda'a fəliyəstənfir kim dəstəmaz alarsa burnunu yusun, burnuna su alsın. Hədisin ümumi mənası budur ki, ümumi olaraq bu hədis 3 dənə şeyi özündə əhatə edir, 3 dənə məsələni özündə əhatə edir. Birinci məsələ odur ki, dəstəmaz alan insan dəstəmaza başlayarkən burnuna su alır, sonra onu burnundan çıxarır, yəni burnunu təmizləyir və burnuna su almağa istinşaq deyilir. Və burnuna su almağa istinşaq deyilir, burnundan suyu çıxartmağa isə istinthar deyilir. Hədisdə gələn istinthar və istinşaq, bunların fərqi var. İstinşaq buruna su almaqdır, istinthar isə burnu təmizləməkdir, burnundan suyu çıxartmaqdır. Və buyurur ki, bu ona görədir ki, çünki burun üzdən sayılır, hansı ki o üzü yumaq da vacibdir. Və bu barədə hədislər var ki, burunun üzdən olması barədə ki, burunun da yumulmağı vacibdir. Çünki bu da şəriətin əmr etdiyi təmizliklərdəndir. Ondan sonra bu hədisdəki ikinci məsələ odur ki, kim ayaq yolunda daşla təmizlənmək istəyərsə, o daşların sayı tək olmalıdır və ən azı da 3 olmalıdır. Ən çoxu da nə qədər daşla təmizlənirsə o qədər olmalıdır. Əgər cüt sayda təmizlənərsə bir dənə də onun üzərinə artırmalıdır ki, hətta tək olsun deyə. Çünki Peyğəmbər s.ə.v. əmr edib ki, daşla təmizlənərkən daşların sayı tək olsun. Yəni 3, 7, 3, 5, 7, 9 bu formada. Ondan sonra bu hədisdəki üçüncü məsələ isə odur ki, bir insan yuxudan oyanarkən əlini dəstəmaz suyuna daxil etməməlidir və yaxud da ki, sulu bir şey tutmamalıdır ki, hətta yatarkən əli özü bilmədiyi yerlərə dəyərsə, hətta o əli ilə suyu çirkləndirməsin deyə. Çünki insan yatdığı zaman bilmir onun əli harada olur və hara toxunur və ola bilsin çirkin şeylərə toxunsun ki, o ilə də artıq dəstəmaz suyuna əlini salarsa o su çirklənər. Və burada sonra şeyx alimlərin bir məsələdə ixtilafını qeyd edir. Deyir ki, İxtələf əl-ələmə fi nəvmi ləzi yüşrəu bə'dəhu ğuslul yəd. Alimlər ixtilaf ediblər ki, hansı yuxudan sonra əl yuyulmalıdır? Yəni, gündüz yatarsa, yenə əl yuyulmalıdırmı, yoxsa təkcə gecə yuxusuna mı aiddir? İmam Şafii və cümhur alimləri deyirlər ki, hər bir yuxudan sonra, gecə, gündüz fərqi yoxdur. Hər bir yuxudan sonra, gecə, gündüz fərqi yoxdur. Lü'umumi qavlihi, Peyğəmbər s.ə.v.in ümumi hədisinə görə ki, min nəvmihi, yuxudan oyanarsa. Amma İmam Əhməd və Davud Əz-Zahiri deyirlər ki, bu yalnız gecə yuxusuna aiddir. Deyirlər ki, hədisdə Peyğəmbər s.ə.v. dedi ki, فَإِنَّهُ لَا يَدْرِ اَيْنَ بَاتَتْ يَدُهُ O bilmir ki, onun əli harada gecəliyib.
Ona göre orada dedi ki Bete sözü, Beytute sözü gece yatmağa deyilir. Ona göre bu alimler ise deyirlər ki gece yatmağı qəsd olunur burada. Və şeyh burada qeyd edir ki racih olan, üstün olan rəy də elə bu rəydir ki burada qəsd olunan gecə yatmaqdır. Çünki həmin sözə görə, çünki Beytute, Bete sözü ərəb dilində gecə yatmağa deyilir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem de o kelimeni işlettiğine göre deyirlər ki burada qəsd olunan gecenin yuxusudur. Ve sonra ixtilaf ediblər ki onu əlləri yumaq durarkən vacibdir yoxsa müstəhəbdir. Cumhur alimlər onun müstəhəb olmağını deyiblər və həmçinin bu İmam Əhməddən bir rivayətdir. Və İmam Əhməddən məşhur məzhəbində məşhur olan isə onun vacib olmasıdır. Çünki hədisin zahirinə görə, hədisin zahiri əmir olduğuna görə zahirən vacibliyi bildirir. Üstün rəydə inşallah ki budur. Daha doğrusunu Allah bilir. Ondan sonra hədisdən götürülən faydalardan buruna su almağın və burnu təmizləməyin dəstəmazdan əvvəl buruna su almağın və burnu təmizləməyin vacibliyi. Və İmam Nəvəvi rahimehullah deyir ki, burada deyir ki, açıq aydın dəlil vardır ki, istintarla istinşaqın arasında fərq var. İstintar buruna su almaq, istintar burundan suyu çıxartmaqdır. İstinşaq isə buruna suyu almaqdır. İkinci fayda isə ənəl ənfə minəl vəc fil vudu əxzə min hədəl hədith. Məl əyəti fəqsilu vücuhəkum. Dəstəmazda burun da üzün yuyulmasına daxildir. Çünki ayədə ümumi gəlib üzünüzü yuyun və hədisdə də burunun yuyulması gəldiyinə görə və deyilir ki burun da üzün yuyulmasına daxildir. Burun da üzdəndir. Üçüncü fayda isə məşruiyyətül itər limən istəncə bil hicara. Daşlarla təmizlənənə sünnədir ki tək daşlarla təmizlənsin. Məcid İbn Teymiyyə Muntəqa kitabında deyir ki: "Və huwa mahmulun ala anna al-qat ala vitr sunnetun fi ma zada ala al-thalath." Deyir ki, əgər 3-dən çox olarsa tək eləmək onu o daşların tək olması sünnədir. Amma yalnız 3 olarsa onu 3 eləmək vacibdir. 3-dən aşağı eləmək olmaz. İbn Hacer rahimehullah buyurur ki: "İstenbada kavmu min el hadis en mevdu el istinca mahsusun bir ruhsa ma'a baqai eser en necaseti aleyh." Der ki hadis alimleri istinbad ediblər bu hadisten ki eğer daşla temizlenirken temizlenen yerde necasetin rengi izi kalarsa hansı ki onu temizlemek mümkün olmur və bu der ki Allah tarafından bağışlanıp bu bir rüxsətdir. 5-ci fayda isə yuxudan durarkən əllərin yumağın məşru olması, yəni şəriətdə varid olması. 6-cısı vücubul vudu minən-nəum. Yuxudan durarkən dəstəmaz almağın vacib olması, yəni necə yuxudan durarkən dəstəmaz almağın vacib olması, yəni dəstəmazın yuxunu pozması. Hər dəfə yuxudan durarkən dəstəmaz almaq vacib deyil. Lakin yuxudan duran insan namaz qılmaq istəyirsə, o zaman mütləq dəstəmaz almalıdır. Çünki yuxu dəstəmazı pozur. 7-ci fayda ennəhi an idxalihə el-inə qablə qəslihə. Yuxudan durarkən əlləri yumamış, əlləri qaba salmağın qadağan olunması. 5-ci hədis gəlir. 5-ci hədisdə gəlir ki, Əbu Hüreyrə rəziyallahu anhun hədisidir. Buyurur ki, Əbu Hüreyrə rəziyallahu anhu ənə Rasulullah sallallahu əleyhi və səlləmə qal: "Lə yəbulənnə əhədukum fil mə'i d-dəim illəzi lə yəcri, thumma yəğtəsilu minhu. Və li muslimin lə yəğtəsil əhədukum fil mə'i d-dəim və huvə cunub." Hədisdə buyurur ki, Əbu Hüreyrə rəziyallahu anhu buyurur ki, Allah Rasulü sallallahu əleyhi və səlləm belə buyurdu: "Sizdən biriniz dayanan, axmayan suya bövül etməsin, yəni su yoluna çıxmasın, sonra o orada
yuyunur. Sonra orada yuyunur. Ve Müslim'in rivayetinde gelir ki la yaktasil ahadukum fil ma'i daim ve huve junub. Sizden biriniz cenabet halde olduğu zaman dayanan suda gusül almasın. Hadisin ümumi manası budur ki Peygamber sallallahu aleyhi ve sellem dayanan suya, su yoluna çıkmağa qadğan eləyir. Hansı ki o su axmır, orada su yoluna çıkmağa qadğan eləyir. Su çənləri, su hovuzları və yaxud da su quyuları, hansı ki səhralarda olan su quyuları, hansı ki onlar axmır, oralara su yoluna çıkmaq qadağandır. Və həmçinin o yerlər ki, orada insanlar gəlib oradan su götürürlər, oralara da su yoluna çıkmaq qadağandır. Çünki o suyu çirkləndirir. Və həmçinin bu bir çox xəstəliklərin yayılmasına səbəb də ola bilir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan edib ki, insanın dayanan suya özünün girməsi və dayanan suda yuyunmasını qadağan edib, hətta o suyu çirkləndirməsin deyə, əksinə insan dəstəmaz alarkən və yaxud da qusul alarkən oradan götürərək kənarda yuyunmalıdır. Kənarda dəstəmaz almalıdır. Və əgər oradan yuyunan insan cənabət halındadırsa, onun qadağanı, ona olunan nəhi qadağan daha şiddətlidir. Və sonra buyurur ki, əgər su axar sudursa, bu zaman orada yuyunmaq və həmçinin də su yoluna çıxmaq bir maniyə yoxdur. Çünki hədisdə dayanan suya qadağan gəlib və bunun əks mənası da odur ki, axan suda bir maniyə yoxdur. Lakin daha yaxşıdır ki, insan bundan da çəkinsin ki, hətta su çirklənərək başqalarına zərər toxunmasın deyə. Və sonra şeyx burada buyurur ki, burada qadağan haramlığa aiddir, yoxsa məkruhluğa aiddir. Yəni, qadağandan qəsd olunan, yəni onun haram olmasıdır, yoxsa məkruh olmasıdır. Və şeyx buyurur ki, zahirin nəhi ət-təhrim fil qalil vəl-kətir. İstər çox olsun, istər az olsun, qadağanın zahiri onun haram olmasını bildirir. Lakin, alimlər ittifak ediblər ki, çox sularda isə, hansı ki dəniz suları kimi, yəni onun kimi çox sularda bir maniyə yoxdur. Bunda alimlər ixtilaf ediblər, burada bir problem yoxdur. Həmçinin alimlər ixtilaf ediblər o su ki, hansı ki ora su yoluna çıxılır, o öz təmizliyində qalır, yoxsa nəcis olur. Əgər suyun vəsifləri, rəngi, iyi və yaxud da tamı dəyişərsə, icma ilə o su nəcis olur. İstər çox olsun, istər az olsun. Əgər dəyişməzsə, su çoxdursa, əgər vəsifləri də dəyişmirsə, yenə də icma inandı ki, o su təmiz sayılır, nəcis sayılmır. Amma ixtilaf yeri hardadır? Alimlər az suda ixtilaf ediblər ki, hansı ki dəyişmədən qalır. Amma su azdır. Su azdır, ora su yoluna çıxılıb, amma dəyişmədən, rəngi iyi və yaxud da tamı dəyişmədən qalıb. Və bu məsələdə alimlər ixtilaf ediblər. Əbu Hüreyra İbn Abbas və həmçinin Həsən Əl-Basri, Səid İbn Müseyyib və Sufyan Əl-Səvri, Davud Əl-Zahiri, İmam Malik və Buxari. Bunlar hamısı deyiblər ki, əgər nəcasət vəsifləri yoxdursa o suda, dəyişməyibsə, o su nəcis sayılmır. Və buna dəlalət edən bir neçə hədisləri İmam Buxari rəhməhullah öz səhihində qeyd etmişdir. Və bu hədislərlə onun nəcis olmasını deyənlərə rədd etmişdir. Hədisdən götürülən faydalar budur ki, Ənnəhi ənil bəul fil mə illəzi lə yəcri və təhrimuhu. Axmayan suda, dayanan suda su yoluna çıxmağın qadağan olması, haram olması,
ve bu hadisten götürülen faydadır. Eğer hadiste su yoluna çıkmak gelipse, demeli ayak yoluna çıkmak ise haramlıkta daha şiddetlidir. Bu hadiste gelmese de alimler gelir ki bu haramlıkta ondan daha şiddetlidir. İster su az olsun, ister çok olsun, yine de haramdır. Yalnız deniz kimi büyük sulardan başka. İkinci fayda ennehy anil iğtisal fil ma'i daim bil inğimas fihi. Dayanan suda içeri girerek, suyun içerisine girerek gusül almağın qadağan olması, xüsusən də cünub olan insana, hətta ora su yoluna çıxmasa belə qadağan olunub ki onun içərisinə girərək gusül alsın. Və şəriətdə varid olan isə odur ki, insan oradan suyu götürərək kənarda yuyunmalıdır. Və faydalardan biri də odur ki, axar suda yuyunmaq caizdir və həmçində su yoluna çıxmaq caizdir. Hədisin əks mənasına görə, əgər hədisdə qadağan dayanan suya, axmayan suya gəlibsə, deməli dayanmayan suya, axan suya caizdir, lakin ən yaxşısı bundan da çəkinməkdir. Və bu hədisdə gələn sonuncu fayda isə şeyx qeyd edir ki, ennəhi an kulli şeyin min şənihil əzə vəl iətidə, insanlara əziyyət və düşmənçilik olan hər bir şeydən çəkinmək və hər bir şeyin qadağan olması, bu da bu hədisdən götürülən faydalardandır. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcma'in.